galaktikalar. 10 milyonla 1 trilyon arasında ulduzdan, ulduzlar arası gaz, toz ve plazmadan, dumanlıklardan, qara deliklerden ve terkibini bilmediğimiz karanlık maddeden ibaret bir sistemdir. Galaktika sözünün menşei Yunancadan gelir ve mənası südlü, süt kimi anlamına gelen galaksiyas sözündendir. İçerisinde yaşadığımız süt yolu galaktikamızın da mənası elə buradan gelir. Kuklios galaktikos südlü daire demektir. Bir galaktikanın içindeki bütün sistem gravitasi kuvvəsi təsiri altında bir mərkəz ətrafında dolanır. Demek olar ki, bütün galaktikalarda ulduzlar ve galaktikaların diğer maddesi galaktika nüvesi etrafında adeten dairevi bir orbit üzere hareket edilir. Galaktikanın növünden, formasının aslı olmayarak bütün galaktikalar eyni tekamül yolunu geçip ve geçmektedir. Çünkü kainatta baktığında hele de galaktikaların formalaşma prosesini izleyebiliriz. Bəzi galaktikalar kainatın ortaya çıkmasından sadece 300 mil sonra formalaşmaya başlayıblar. Lakin biz hala yeni formalaşmaya başlayan galaktikalarda görürük. Galaktikalar formasına göre 3 esas tipe bölünür. Elliptik galaktikalar, spiral galaktikalar, formasız galaktikalar. Bu üç tip əsas götürülsə də dərin müşahidələr galaktikaların formalarının daha çox olduğunu göstərir. Elə galaktikalar vardır ki, həm elliptikdir, həm də spiral qollara sahibdir. Buna görə də galaktikanın tiplərini əsasən Hubble sıralamasına görə ayırt edirik. Hubble sıralaması özü də bu üç əsas tipə söykənir. Elliptik galaktikalar gözlə müşahidə etdiyimiz zaman formasının elliptik olduğunu görürük. Əksərən nəhəng olub, içərisində 1 trilyona yaxın ulduza ev sahibliyi edirlər. Spiral galaktikalar içərisində yaşadığımız süd yolu galaktikasına daxil olmaqla spiralvari qollara sahib olan galaktikalar. Mərkəzində super kütləli qara dəlik olur və galaktikanın bütün maddəsi qolları ilə birlikdə həmin qara dəlik ətrafında dolanır. Formasız galaktikalar isə heç bir formaya uyğun gəlməyən dağınıq formada olurlar. Adətən, nəhəng bir galaktikanın yaxınından keçərkən, onun qravitasiya qüvvəsi təsiri ilə dağılmış və yaxud hələ yeni-yeni formalaşmağa başlayan galaktikalar, yaxud da nəhəng bir galaktikanın ətrafında onun peyki olaraq dolanan galaktikalar. Müşahidə edilən kainatda 100 milyarddan daha çox galaktikanın olduğu ehtimal edilir. Bundan əlavə, 7 trilyondan daha çox cırtdan galaktikalar mövcuddur. Cırtdan galaktikalar daha kiçik olub, içərisində bir neçə 100 milyon ulduza sahib edirlər. Cırtdan galaktikalar əsasən başqa bir tipik galaktikanın peyki olurlar. Bizim galaktikamızın bilinən 12 peyki var. Bu 12 peyk olan galaktikalar hamısı cırtdan galaktikalardır və hələ də kəşf edilmədiyi gözləyən 300-500 arası cırtdan galaktika peykimiz olduğu da ehtimal edilir. Ümumiyyətlə, galaktikaların ölçüsü 16.800.000 işıq ili məsafəsində müşahidə olunur. Bizim süd yolu galaktikasının ölçüsü 100.000 işıq ili qədərdir. Kainatın hər yerində galaktikalar topa şəklində bir yeri yığılmış formadadır. Bunlara galaktika topaları deyirik. Galaktika topaları özləri də ayrı-ayrı topalar şəklindədir. Bunlara isə super galaktika topaları deyirik. Bunun əsas səbəbi həmişə hər yeri bir yerə toplamağa çalışan qravitasiya qüvvəsidir. Deməli, kainatın ən əsas obyektləri sırasıyla saysaq, bu cür sıralamada səhv etmiş olmarıq. Planetlər, ulduzlar, galaktikalar, galaktika topaları və
və super qalaktika topaları. İçərisində yaşadığımız sürü yolu qalaktikamız yerli qalaktika topası içərisində Andromeda qalaktikasına qonşu yerdə yer alır. Yerli qalaktika topası özü də yerli super qalaktika topasının içərisindədir. Qalaktikaların bəziləri bir-birinə yaxınlaşır, bəziləri bir-birindən uzaqlaşır. Bəziləri bir-birlə toqquşma mərhələsindədir, bəziləri isə hal-hazırda toqquşur. Bəziləri isə artıq çoxdan toqquşaraq daha böyük bir qalaktikanı əmələ gətiriblər. Andromeda qalaktikası da saniyədə 130 km sürətlə düz üstümüzə doğru gəlir. Təxminən 5 milyard il sonra Andromeda qalaktikası bizim qalaktikamızla toqquşaraq daha nəyin bir qalaktikanı formalaşdıracaqlar.